Ha, baxım, diqqətlə yaxına çəkək. Buyur, buyur mənim əzizim. Aha, bax bu Qazaxıstandan gəlib. Deyirsiniz bu üzükdən Azərbaycanda heç kimdə yoxdur. Yoxdur, bir məndədir. Varsa gəlsin sübut eləsin. Hə. Bunu mən deyirəm. Necə avtobusda qızını da şəklini çəkirlər? Qızlar da şəklini çəkir, oğlanlar da. Sən də çəkdin. Hə, nə deyib çəkirlər? Ştoka qoyub, ştoku, ştoku. Ştoku, ştoku, az qaldı. Nə deyib çəkirlər baba şəkli? Bir interes şey, bunu haradan alırsan. Aha. Bu ağır narahat eləmirmiyəm bu boyda üzüklər barmağda. Yo, nə kuş. Əşi, negerlər taxa bilir. Qoy Azərbaycanlı dayımıza taxsın kef eləsin. Hansı negerlər? Hansı negerlər? Bəlkə də. Nə rep deyən? Hə. Oh. Hə. Baba indi 1 2 4 dənə bu barmaqda boş yeri var. Bunları da indi doldurmaq fikriniz varmı? Yəni əlavə üzüklər taxmaq. Bunların mənaları var, onu mən demirəm. Nədir məna bu? Yo, mənalı bu. Televizorda qəti deyilməz. Bunun mənası nədir? Bu firuzədirmi? O nə deyirlər? O daş. Yox. Bu yox. Əsas bundan bu biri də hələ olmalıdır. Aha. Amma siz yox. Siz deməsəniz də, amma izləyicilərimiz bilənlər bizə yazacaq. Dostlar, dayımız deyir ki, mən bunun mənalarını demirəm bu üzüyün, amma siz biləniniz varsa yazın. Bilən varmı bu mənasını? Onu ekranda demək olmaz. O yazacaqlar bizə. Hə. Hətta xeyli adam yığıb baxır bax yenə. Cəmat. Deyə bilməyəcəklər bunu. Niyə? Yoxdur bilən. Gənclər, bu mənasını bilən varmı? Bax, gənclər qoy mənasını desin, bax. Haranın gerbini oxşuyur, bayrağını oxşuyur, nəyə oxşuyur? Bu əngirdən aqsaqqal bilər də, biz nə deyib, biz çox şey deyəmlər. Yəqin video rolikdən, video rolikdən sonra deyəm. Böyük, bundan yaxşısı var idi. Aha. İmişdinin 32-lər kəndində, Allah rəhbət eləsən. Allah razı. Şahid oldum o 52'den Ali. Aha. Qardaşım onu da ona hediye vermiş. Aha. İndi evlerinde değil mi Özü? Rahmete gidip bizi yollarda oldu. İndi Qazaxıstandan bunu size özünüz alıp getirirsiniz yoksa kimse gelir oradan getirir size oradan nece olur? Gelmişti bir tanesi vermişti. Vakaz düzelttirdik. Aha. Aha. Oradan getirdik. Burak gelende getirdi. Çok maraq. Oldu dayı, çox sağ ol, xoş söhbət üçün. Öpürəm səni, həmişə bazarda ol, həmişə çəkilişlərdə ol. Sağ ol, sağ ol əzizim, var olasan. Bir maşın alsam, gəlirsən yanıma. Baş üstə, mənim gözlərimizsin. Babanı ol, cavan oğlansan. Gedək çaycaq çay. Sağ ol, sağ olasan. İçəri inşallah, hələ indi girmişik bazara, qoy biraz çəkiliş eləyək. Biraz rolik toplayaq. Topala. Topala. Gözəl insansan sən. Sağ ol, var. Sənlə yoldaşlıq eləmək olar. Sağ ol, var ola, sənin xoş sözlər üçün. Qarşılıqlıdır. 1-ə 10 qarşılıqlıdır. Sağ ol, sağ ol. Çox sağ ol. Sağ ol, baba, sağ ol. Bunu ştokda verəsən, ştokda. Hələ orada, hamısında. Ştokda, sağ ol. Get, sağ ol. Sağ ol, sağ ol.